Tesla Klubu Azərbaycan, Azərbaycan Avtomobil Federasiyası, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Energetika Nazirliyi və Regional İnkişaf İctimai Birliyinin dəstəyi ilə elektrik avtomobillərinin yürüyüşünü təşkil edib. 28 may Respublika gününə həsr olunan yürüyüşün əsas məqsədi ölkə ərazisində elektrik avtomobillərinin istifadəsini stimullaşdırmaq və bu sahəyə olan marağı artırmaqdır. 20-25 elektromobil bu gün bizim yürüyüşdə iştirak edəcəkdi. Dünya ölkələrlə artıq rəqabətə girə bilirik. Çox ölkələrdən biz qabaqdayıq. Baxmayaraq ki, burada şəhərimizdə o qədər də bu elektromobilləri tam görmək olmur, amma bunlar var. Ekologiya naziri də bizə qoşulub, energetika nazirimiz də bizə dəstəkdir, o da qoşulubdur, bizimlə olacaqdır. Bəli, hamımızın fikrimiz birdir. Bu avtomobillər artıq kifayət qədər məsafə qət eləyə bilirlər. Bu avtomobillərlə uzun müddətli səfərlər etmək mümkündür. Avtomobil Federasiyası ilk günlərdən hər zaman ekoloji cəhətdən təmiz nəqliyyat vasitələrinin təbliği ilə, təşviqi ilə məşğul olmuşdur. Bu sahədə işlərimizi aparırıq. Bu tək təbliğatla bağlı deyil, həmçinin infrastrukturla bağlı da işlərin görülməsindən ibarətdir. Yürüyüşdə 2014-cü ildə Azərbaycan Avtomobil Federasiyasının dəstəyi ilə Green Car Azərbaycan şirkəti tərəfindən gətirilən ilk Tesla elektrik avtomobillərdə iştirak edib. Heydər Əliyev mərkəzinin qarşısından start götürən yürüyüş Energetika Nazirliyi yanında bərpa olunan Enerji Mənbələri Dövlət Agentliyinin Qobustan Eksperimental Poligonunu olub. Uzun müddətli perspektivdə ənənəvi yanacaqla işləyən avtomobillərin elektrik enerjisindən əvəzlənməsi nəzərdə tutulur ki, bu da atmosferin təmizlənməsi fonunda nəzərdə tutulur ki, bərpa olunan enerji mənbələri də atmosferə heç bir tullantı atılmadan istehsal olunan enerji mənbələridir. Bəzən bu enerji mənbələrinin yaşıl enerji də deyilir və bugünkü marşrutun seçilməsində də bu elektrik avtomobilləri kimi bərpa olunan enerji, yəni bu stansiyada istehsal olunan elektrik enerjisi də atmosferə heç bir tullantı atılmadan istehsal olunan elektrik enerjisidir. Bu səbəbdən marşrut üzrə bu stansiyanın seçilməsində xüsusi bir rəmz daşıyır, xüsusi bir mənası var. Elektrik avtomobillərinə üstünlüyün verilməsi səbəblərinə gəlincə, bu dəqiqə atmosfer arasında çirklənməsində əsas rolu avtomobillərin tullantıları oynayır. Ona görə də avtomobillərdən ətraf mühitə, atmosfer havasına mənfi təsirləri azaltmaq üçün ekoloji təmiz avtomobillərdən istifadənin genişləndirilməsi, artırılması lazımdır. Ekoloji təmiz yanacaqdan istifadə edən söhbət gedə bilər buradan həmçinin. Buna görə də bütün dünyada belə bir praktika var ki, elektromobillər, hibrid avtomobillərdən, ümumiyyətlə ekoloji təmiz avtomobillərdən istifadəni təşviq etmək üçün müxtəlif alətlərdən istifadə olunur. Xatırladaq ki, ekoloji cəhətdən təmiz nəqliyyat vasitələrindən istifadənin stimullaşdırılması həmçinin Azərbaycan Respublikasında yol hərəkətinin təhlükəsizliyinə dair 2019-2023-cü illər üçün dövlət proqramında öz əksini tapır. Yürüş daha sonra Şamaxıdakı Avqora İctimai Yaşı Məkanına qədər davam edib. Regional İnkişaf İctimai Birliyinin qoşulduğu növbəti layihənin məqsədi də əhaliyə elektroavtomobillərin məqsədini, üstünlüklərini və ətraf mühitə verdiyi faydaları barədə məlumatlandırmaqdır. Eyni zamanda insanları nəqliyyat vasitələrinin istifadəsinə təşviq etməkdir. Bu yürüyüş vasitəsilə elektrik nəqliyyat vasitələrinin uzaq yolu qət etmə qabiliyyəti aşkar şəkildə özünü büruzə verir. Həm ekoloji cəhətdən təmiz, həm də təhlükəsizlik göstəricilərinin yüksək olduğu bu avtomobillərinin istifadəçilərinin yürüyüşdən sonra daha da çox artmağını güman edirik. Yəni bu layihə çərçivəsində belə bir tipli avtomobillərin, yəni ki, elektrik motorlarının daha da prioritet olduğunu güman edirik. Qeyd edək ki, hazırda Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Energetika Nazirliyi və Azərbaycan Avtomobil Federasiyası tərəfindən elektrik avtomobillərinin istifadəsi üçün intensiv, sistemli və əlaqələndirilmiş tədbirlər həyata keçirilir.